Əgər teatrın dili ilə desək, artıq qonaqlarımız gəlib və gözlüyülər. Çox xahiş edirik, dəvətimizi qəbul edib gəldiyiniz üçün. Təşəkkür edirik sizlərə. Biz dəvət edirik. Kukla teatrının heyəti bizimlə bərabərdir. Bəli, teatrın rejissoru Səidə Haqverdiyeva və teatrın ədəbi dram hissə müdürü Həmidə Rüstəmovanı biz burada salamlayırıq. Xoş gəlmişsiniz. Tamaşaçılarımız. Əvvəla sizi təbrik edirik. Çünki teatrın demək olar ki, hətta festival adlandırmaq olar da bunu Kukla Teatrı Həftəsi. Bəli. Bax, bu keçirilməsi çox yaxşı bir ənənəyə çevrildi və ilk heyət deyil, biz dəvət eləmişdik, hətta bölgələrdən də qonaqlarımız olmuşdu. Digər teatrın heyətləri də bizdə təşrif buyurdular və yaxşı bir ənənə yaranıb. Yaradıcılıq mübadiləsi və təcrübə mübadiləsi və bundan əlavə tanımaq, Kukla Teatrını bir qədər də sevdirmək, onsuz da sevirdi. Bizim həm gənc tamaşaçılarımız, həm yaşlı nəsli nümayəndələri də inanın ki, çox sevir Kukla Teatrını. Valla evlatlar bahanə olsun, valideynlər özləri də baxırlar. Onlar da bir uşaqlıqlarına varırlar. Psixologlar da deyir, hər bir insanın içində bir uşaqlıq yatır, gizlənir. Siz də bax bunları tamaşaçılara aşılaya bilirsiniz. İşlərinizdən bəhs edək. İlk olaraq bundan başlayaq, daha sonra sizə suallarımız olacaq. Qeyd elədiyiniz kimi elə ölkədə ilk dəfə olaraq Azərbaycan Dövlət Kukla Teatrı Mədəniyyət Nazirinin dəstəyi ilə Kukla Teatrları Həftəsini reallaşdırdı. Bildiyiniz kimi, yəni o Kukla Teatrların içərisində ən qocamanı Azərbaycan Dövlət Kukla Teatrıdır və sözsüz ki, mənəvi baxımının da digər teatrları hər zaman, digər Kukla Teatrları hər zaman dəstək olur. Yaradıcı mübadiləsi, yeni teatr ənənələrini, yeni teatr tamaşa texnikalarını görülməsi, baxılması və ümumən təcrübə mübadiləsinin təminatı, xüsusilə bölgədə fəaliyyət göstərən Kukla Teatrlarının paytaxt tamaşaçıları üçün əl çatan olması, onların səhnə nümunələrinin baxılması üçün bu tamaşa həftəsi reallaşdı və məncə çox maraqla qarşılandı. Özünüz də qeyd elədiniz, sizin də efirlərdə olduq. O teatrların özləri üçün, yəni bölgədə fəaliyyət göstərən teatrlar üçün bu özünüzünə bir stimul idi. Əslində, inanırsanız, bizə bölgələrdən gələn teatr kollektivləri gözəl bir tamaşalar da təqdim etdilər, fragmentlər getdi, parçalar. Düşündürür insanı ki, bizim bölgələrimizdə belə teatr kollektivləri fəaliyyət göstərir və tamaşaların ideoloji, dramaturji xətti də çox maraqlıdır. Marifləndirmədir sadəcə. Əlbəttə. Məsələ burasındadır ki, demək ki, bizdə paytaxt tamaşaçıları adətən həm eyni tamaşaçılar olur. Deyək ki, həftədə bəlkə yeni gələn tamaşaçını 5-6 nəfər görərsən. Daimi tamaşaçılarımız var ki, məsələn, Gəncə Kukla Teatrının tamaşası var idi, Ana Qaz tamaşası. Elə gözəl qarşıladılar ki, elə gözəl maraqla həmin tamaşadan sonra yaxınlaşıb rejissoru axtardılar ki, o fikir mübadiləsi aparsınlar, tamaşa haqqında danışdılar. Sonra bizə öz rəylərini yazıb göndərdilər ki, bu tamaşa bir daha olsun, biz də deyə bilmədik ki, yəni bu bizim tamaşamız deyil. Kəloğlanın sərgüzəşləri, Salyan Kukla Teatrının. O qədər maraqlı idi o. Marifləndirici idi, uşaqları kitablara bağlayırdı, kitabları sevdirirdi uşaqlara. Çox maraqlı tamaşalar idi. Hətta gözəl və bədi heybət tamaşasından bizdə bir fragmentdə nümayiş olundu. Bu, Azərbaycan Dövlət Kukla Teatrının tamaşası idi. Məsələ, bu tamaşa ilə də biz bu yaxınlarda 21 iyun Şabran və Quba rayonunda qastrol səfərdə olduq. Orada da bu tamaşanı çox gözəl qarşıladılar. Mən xüsusilə vurgulamaq istəyirəm Quba rayonunun. Çünki bizim tamaşanın göstərildiyi məkan mədəniyyət mərkəzi. Və bilirsiniz ki, bölgələrdə olan tamaşalar... Kadrlarda var, həmin o səfərdən. Bəli, bölgələrdə olan tamaşalar... Sizin o tamaşadandır da haladır. Bəli. Buyurun. Həmin tamaşalar açıq qapı olur, yəni giriş sərbəstdir. Odur ki, hər kəsin gəlib bu fürsətdən yararlana bilər, gəlib baxa bilər tamaşaya və mərkəzin hər iki qapısı belə açıq qoyulmuşdur. Çünki anşlaq idi, yer yox idi və demək olar ki, qapı kənd... Gözləyirdiniz Səidə xanım, gözləyirdiniz əslində. Mən deyim ki, hə,
biz bir neçə bölgədə olmuşduq və tamaşaçıların axınını görmüşdük. Bir də Qubada axı teatr olmadığına görə hardasa gözlürdük, bu qədərin gözləmirdik. Qapının kəndarında həddindən artıq çox tamaşaçı var idi və onların çoxunun qucağında evlatları. Çıxanda biz onlarla söhbət elədik, şəxsən özüm söhbət elədim, maraqlı idi mənim üçün onların fikirləri, düşüncələri. Məlum oldu ki, onlar Qubanın kəndlərindən gəliblər, işitdiblər ki, teatr gəlir, tamaşa göstərəcəklər və onlar evlatlarını götürüblər, gəliblər. Sakit dinləyirdilər. Uşaqlar necə reaksiya verirdilər? Yox, əlbəttə ki, sakitçilik mümkün deyildi. Çünki adam o qədər çox idi ki, reaksiyalar verirdilər. Öz məsələn, reaksiyaların səslə, düşüncə ilə, yanlarındakı ilə danışmaqla bildirirdilər. Bu, xoş bir şey idi. Yəni, biri var, söhbət edirlər, darxırlar. Bir də maraqlı bilirsiniz nə idi? Oraya gələn tamaşaçıların içərisində müxtəlif yaş qrupundan olan tamaşaçılar var idi. Daha çox deyərdim ki, orta yaş və yaşlı yaşın nümayəndələri daha çoxluq təşkil edirdi. Yəni, nəvələrin gətiriblər, amma daha önə özləri gəyib baxırlar. Yəni, bu bizim xoşumuza gəlirdi. Onların çöhrələrindəki təbəssüm, gözlərindəki parıltı hər şeyə dəyərdi. Mən ona görə bayaq dedim ki, Sədə xanım, yeganə teatrdır ki, onun yaşı yoxdur. Yaşı yoxdur, bəli. Və kiçik yaşlı, orta yaş nümayəndələri, hətta nənələr, babalar belə, hətta mən xatırlayıram, kukla teatrının gözəl bir ənənəsi var idi. Aktyorlar kuklalar kimi önə çıxırdı. O tamaşaları biz çox izləyirdik. Bəli, onlar da var. Fona qarışırlar bəzən. Hətta canlı planda aktyorlar. Belə qiyafədə olurlar, bəzən fona qarışırlar, bəzən çıxırdılar. Bəli, improvizələri ilə çox gözəl tamaşalar. Müxtəlif kukla texnikalarında tamaşaları hazırlanan, istər kukla tamaşaları, istər uşaq tamaşaları, 45-ə yaxın, 44 tamaşa var repertuarımızda. Tamaşamız var repertuarımızda. Və o tamaşaların hər biri fərqli texnikalardır. Çünki uşaq zövqü müxtəlifdir və onlar daha çox tələbkardırlar. Bir də bəzi tamaşalar, bəzi əsərlər, bəzi quruluşlar, traktovkalar, çağdaş günümüzə, bugünkü günümüzə xitab edəndə daha maraqlı olur, daha belə deyək ki, əsas etibarilə bilirsiniz ki, istər dünya, istər də milli nağıl nümunələri, yəni şifahi xalq ədəbiyyatı nümunələri xüsusilə, digər tərəfdən də klassik ədəbi nümunələr, eyni zamanda müasir əsərlər də var. Onların hər biri yeni dövrün uşaqlarının düşüncə və dünya görüşünə uyğunlaşdırılır. Çünki bu günləri... Çünki həm teatr var, həm planşet var. Bəli, bəli. Texnoloji dövrü yaşayan uşaqlar. Amma bütün hallarda, Səidə xanım rejissor da özü vurğulayacaq, uşaqları o sehirli nağıl dünyasından qoparmaq olmaz. Məsələ burasındadır ki, planşet var, amma uşaqlar bu nağıla inanmaq istəyirlər. Yəni, gəlib, yenilik gətiririk, düzdür, müasirləşdiririk. Amma daha çox klassik nağıllar uşaqlar gəlir. Məsələn, Cırtdana gəlirlər. Göçək Fatmaya daha çox tamaşaçı gəlir. Yəni, bu neçə illərdir, yəni 12 ildən çoxdur mən kukla teatrında çalışıram. Adətən repertuarda bu tamaşalar daha çox seçilir və daha çox həmin tamaşaya bilet alınır. Ona görə düşünürəm ki, uşaqlar hələ ki, sehirlərə inanmaq istəyirlər. Baxmayar ki, planşet dövrüdür, internet dövrüdür. Repertuarınızda sadəcə bilmək istərdim, elə bir tamaşalar varmı ki, gələn canlı uşaqların özünü aktora çevirmək, səhnəyə hətta qaldırmaq, onu bir tamaşanın iştirakçısına çevirmək? İnteraktiv tamaşa. Belə bir tamaşamız yoxdur, amma bir tamaşa var ki, mən özüm qurulur. Boş vermişəm o tamaşaya, Ağca və Yeddi Cırtdan. Orada nağılçının boğçasından uşaqlar çıxardır nağılı, oxuyurlar və bir yerdə, nağılçı ilə bir yerdə nağılı danışmağa başlayırlar. Çox maraqlı olar. Bir növ onlar da tamaşa. Bəli, bəli. Demək olar ki, tamaşanın içində istəyirlər özlərini. Bir məqamı da soruşaq. Teatrımızın 150 illiyi. Bilirsiniz, bu ildə Ulu Öndərin 100 illiyi çərçivəsində bir çox layihələr danışdıq ki, festivallar və s. və yaxın. Bundan sonra ilin ikinci yarım, belə deyək, ikinci yarısında sizi nələr gözləyir? Buyurun. Tamaşaçıları nələr gözləyir? Bildiyiniz kimi, siz də qeyd elədiniz, Beşiktaş Teatrının yaranmasının 150 illiyi və sözsüz ki, bu teatr ictimaiyyəti üçün, eləcə də teatr sevər tamaşaçılar üçün böyük bayramdır. Və Mədəniyyət Nazirliyi mart ayından başlayaraq bu böyük mədəni bir aksiya layihə reallaşdırır. Bu, paytaxt teatrlarının bölgələrə, müxtəlif bölgələrə qastrol səfərlərdir. Bu bölgələrin də bəzilərində ümumiyyətlə heç teatrlar yoxdur. Onlar mədəniyyət mərkəzləri daxilində dram dərnəkləri ola bilir, həvəskar teatrlar ola bilir. Və mart ayını, mart, aprel, may və iyun ayı da artıq yekunlaşır və bu aylar müddətində paytaxtın 8 aparıcı teatr müəssisəsi, eləcə də konsert təşkilatları müxtəlif bölgələrdə tamaşalarından çıxış elədilər. Bu çox yaxşı bir ənənədir. Niyə? Çünki bölgələrdə yaşayan insanların milli mənəvi zövqünü teatra, səhnəyə, sənətə marağını yaratmaq üçün bu cür mübadilə şərtdir.
Çünki paytaxta onların gəlmək və tamaşalara baxmaq imkanı sözsüz ki məhduddur. Bu nöqteyi nəzərdən teatr nə qədər və nəzərə alsaq ki, teatr yeganə mədəniyyət, kütləvi mədəniyyət aksiyasıdır ki, orada tamaşaçı ilə aktör arasında canlı ünsiyyət olur. Və məncə bu canlı ünsiyyətin ən yaxşı forması da elə məhz bölgələrə səfərlərdir və Mədəniyyət Nazirliyi təşəkkür edirik ki, bizim teatrda o aksiyada da, o layihədə aktiv oldu və biz də bir sıra bölgələrdə səfərlər etdik. Bundan sonrası üçün də, yəni ümumiyyətlə bilirsiniz ki, bu illər Azərbaycan Peşəkar Teatrının 150 illiyidir və bu çərçivədə tədbirlər davam edəcək. Nəzərə alın ki, ölkədə ilk dəfə olaraq Mədəniyyət Nazirliyi Heydəliyevin 100 illiyi və teatrın 150 illiyinə bağlı böyük bir teatr forumu keçirdi və bu forumda istər bölgə, istər paytaxt teatrlarının, ümumiyyətlə dünya müasir teatrın problemləri, bir sıra çox vacib məsələlər müzakirə olundu. 2 gün ərzində bütün teatr ictimaiyyəti böyük marağla, diqqətlə o forumu izlədi və çıxışlar oldu və o forumun elə nəticəsi olaraq elə ilk nəticə kimi başladı teatrların ən yaxşı mübadiləsi üçün paytaxt teatrların bölgələr səfərləri və yəqin ki, orada bir sıra məsələlər qaldırıldı, biz də iştirak edirdik və o məsələlər yəqin ki, zaman-zaman bu il ərzində özünün həllini, yəni özünün realizasiyasını tapacaq. Təşəkkür edirik. Qeyd edək ki, Azərbaycan Dövlət Kukla Teatrının əməkdaşları, ədəbi bədii hissə müdürü Həmidə Rüstəmova və teatrın rejissoru Səcdə Haqverdiyeva bizim müsahibələrimiz. Təşəkkür edirik və teatr yeganə bir, hətta teatrlar içində yeganə bir deyim ki, teatr növüdür ki, həm danışıq öyrədir, həm intonasiya öyrədir. Çünki kukla teatrın aktyorlarına diqqət yetirmişsən, çalışırlar düzgün tələffüz eləsinlər. Çünki onlara uşaqlar baxır və uşaqları da danışığa öyrətmək, xüsusilə Azərbaycan dilinin gözəlliklərini aşılamaq bu ən məsuliyyətli işdən biridir. Və sizə uğurlar arzu edirik. Təşəkkür edirik. Yeniliklərinizlə bərabər növbəti proqramlarımızda bizimlə bölüşmək şansınız olacaq. Təşəkkür edirik. Minnətdarıq dəvət üçün. Uğur olsun. Proqramımız qısa bir aradan sonra əziz tamaşaçılar davam edəcək.